Ermənistanın sosial mediasında qalmaqallı xəbərləri ilə tanınan Qagik Soqomonyan adlı blogger yeni sensasyon məlumat yayıb. Kanal 13 Modern Aza istinadən xəbər verir ki, Soqomonyan Qarabağ terrorçularının rəhbəri Arayik Artunyanın aprelin 9-u axşam saat 10-11 aralığında Şuşa şəhərinə gəldiyini yazıb. O, Artunyanın Şuşada Azərbaycan ordusunun yüksək çinli zabitləri ilə danışıqlar apardığını qeyd edib. Danışıqlar zamanı sülhməramlı missiyanın nəzarət etdiyi Xocalı şəhərinə Azərbaycanlı məcburi köçkünlərin 2022-ci ildə dönüşü müzakirə olunub. Əvəzində Azərbaycanda saxlanılan erməni diversantların Yerevana təhvil verilməsi barədə fikir mübadiləsi aparılıb. Qagik Soqomonyan Ermənistan rəsmilərindən bu məlumata reaksiya verməyi tələb edib.